Sabunçu məhkəməsində deyirlər ki, bizə başdan göstərirsən ki, bunlar həbs olunsun. Nəyə görə? Bunlar araşdırsınlar, görsünlər ki, bu əmri verən kimdir? Gəncə işinə görə həbs olunanların valideynləri prezident aparatının önünə toplaşaraq prezidentdən onları qəbul etmələrini istəyiblər. Lakin polislər onları İçəri şəhər metro stansiyası tərəfə yönləndirərək buna mani olublar. Polislər deyir ki, bizə əmr gəlib ki, bu gün heç kim qəbul eləməyəcək. Bu əmr bunlara hardan gəlir, kimdən gəlir? Bu əmr eləyən bu anaları qəbul eləsinlər. Yetər bu qədər. Bizim evlatlarımız 104 aydır hava yerdən həbsxanalarda çürüyürlər, yatırlar. Niyə bizim evlatlarımızın azadlığını vermirlər? Biz uşaqlarımızın azadlığını istəyirik. Bəsdir, yetər. Bu qədər boğaza yığılmışıq. Göndərirlər bu polisləri qabağa verirlər ki, gedin obaları qovalayın. Deyirlər devletimiz humanistik göstərir. Göstərsin humanistliyini, bizim balalarımızı azad eləsinlər. Daha nəinki o şərəfsiz iş oxuyanlar, məhkəmə oxuyanlar deyir bizə başdan əmr gəlibdi. Bunlar oradan göstərirsin. Sabunçu məhkəməsində deyirlər ki, bizə başdan göstərirsin ki, bunlar həbs olunsun. Nəyə görə? Bunlar araşdırsınlar, görsünlər ki, bu əmri verən kimdir? Bunlar bizim balalarımızdan nə verirlər, ala bilmirlər, nə istəyirlər? Nədir bizim balalarımızın günahı? Mənim oğluma 4 il 6 ay həbs oxunubdur, onun heç bir günahı yoxdur. Orada bir dənə cinayətin əli olduğu sübut olunmadı. Nəyə görə o həbsxanada yatmalıdır? İndi orada onlara ilişsinlər, zorla ki, onlara təzələnən işin üstünə iş artırsınlar. Bəsdir, evlatlarımız orada həyat yoldaşlarından çörə pulu gözləyir. Bunlar özləri zorla insanları, gəlinləri, qadınları fahişəliyə sürüklüyürlər ki, gedin pul qazanın, həbsxanalara gətirin, evlatlarınıza verin, gitsinlər. Yetər bu qədər, biz boğaza yığılmışıq, devlet bizim çəkimizi eşitsin, eşitsin bizim çəkimizi. Biz hoş günümüzdən bu yollarda görmüşük, o humanist qərarını göstərsin. Biz de bu yollarda yürüyoruz. Bize bakın, bizim şahsımızı eşitir. Ben ne istemiyorum? Kul istemiyorum, mal istemiyorum, madde istemiyorum. Neye göre benim oğlum düşürmeden had günlük etmelidir? Ben buradan müracaat edilen ülkemizin prezidentine. Xahiş edirəm, biz anaları küçələrdən yığışdırın. Bizim balalarımızın günahı yoxdur. Mənim oğlum ümumiyyətcə 2 ilə yaxındır ki, Rusiyada işləyirdi. Həmin günü təsadüf oradan keçir. Bir kamera görürsə görə, mənim oğluma 15 il işləyirdi. Nəyə görə? Biz adam öldürənə 15 il işləyirmirlər. Bizim ölkəmizdə dağlı yoxdur. Xahiş edirəm. Mənim oğlum, mən oğlum. Gəl, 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 Valideynlər əlavə edib ki, onların övladlarına işgəncə verərək sənədlərə qol çəkmələrini tələb ediblər. Mənim evladıma 10 gün əvvəl işgəncə veriblər. Olmazın işgəncələrini verirlər ki, o saxlanılanlara qol çək. Ancaq mənim oğlum qol çəkmirdir. Mənim oğlum işgəncədən xəstə düşübdür. Mənim oğluma hətta özləri təcili yardım çağırıblar. Nizami rayon, Gəncə şəhər Nizami rayon məhkəməsində, Nizami rayon polis idarəsində bizim bu evlatlara o qədər işgəncə veriblər ki, biz valideynlərlə də bir saat, yarım saat, 10 dəqiqə görüş eləsin. Bizim tələbimiz budur. Biz haqq ədalət istəyirik. Ayın 15-də bizim məhkəməmiz oldu. Apellyasiya məhkəməsi. Apellyasiya məhkəməsində vəkillərimiz vəsadət qaldırdı. Vəsadətlər qəbul olunmadı. Niyə? Amma biz gedik, Gəncə şəhər Apellyasiya məhkəməsinin sədri bizə dedi ki, gedin haqq ədalət olacaqdır. Mən heç bir haqq ədalət görmürəm. İndiyə kimi il yarımdır. Biz bu uşaqlar günahsız yerə həbs olunanlar. Biz haqq ədalət görmürəm. Gəncə analarına, atalarına zülüm elədilər. Biz bizlikdən tələb edirik. Ölər başsız üçün biz analarına başlayacaq. Hamısı qəhrəman bu Azərbaycanın, hamısı mən evlatlarıdır. Mən buradan hüquq bulan gənclərə səslənirəm. Mən buradan qaçınlara səslənirəm. Onların haqqıdır, hüququdur. Cəza çəkmə məhkəmələrinə gəlsinlər. Evlatlarımızla müsahibələr görsünlər. Görsünlər onlar nə cür ağıllı evlatlar görsünlər. Nə cür ağıllı balalardır onlar. Onları dövlət özü cinayətdən yetişdirir dövlətlər. Dövlət özü narkoman, oğru, banditçidən yetişdirir onları bu dövlətlər. Razıq dövlət bu zamanlar. Thank you.
Həbs olunanların valideynləri övladlarının günahsız yerə həbs olunmasının səbəbini İlmar Vəliyevin gördüyü işlərlə əlaqələndirir və ölkə prezidenti İlham Əliyevdən bu məsələyə düzgün baxılmasını xahiş edirlər. 10 il Gəncə hadisəsi ilə əlaqədar toplaşmışıq bura, orada düzgün araşdırmalar aparmayıb. Burama birişli Gəncə hadisələri, hələk olan polislərin ailələri də həmrəyik. Orada hələk olmuş polislər kimləri isə göstəriş əsasında qətlə yetirilib, doğru dürüst araşdırmalar aparılmır. Bu hadisə Elmar Vəliyevlə qaynaqlanır. Elmar Vəliyevin cinayətlərini öz basdırmaq eləmək üçün Gəncə gənclərini həbsxanalara salıblar. İstərdik ki, cənab prezident bu haqsızlığa son qoysun. Ədalət prinsiplərini pozmuşuq. Ədalət prinsiplərinə qarşı çıxmışıq bura. Bu gün toplaşmaqdan sadəcə pozmaq deyil, biz hüquqlarımızın qorunması üçün toplaşmışıq bura. Xahiş edirik, bizim səsimizə səs verin, cənab prezident. Elmar Vəliyevin cinayətləri öz basdır edilir. Elmar Vəliyev Gəncə dindarlarına zülm etdi. Gəncə dindarları qəsdən şərlənərək həbsxanalara salmışdır. Xahiş edirik, bunlara qarşı bizlərə kömək edin, cənab prezident.